Salam, hər vaxtınız xeyir olsun əziz tələbələr. Bugün biz sizdən DİM 2023 yanvar ayında keçirilmiş magistratura sınav imtahanının izahına baxacağıq. Yəni burada da hər zaman kimi sualların bir-bir izahları veriləcək. Kimisə hansı bölmədə, hansı hissədə sualda, hansı hissəsində qaranlıq qalan bir yer varsa, həmin hissəni dəfələrlə izləyib öz qeydini, öz hazırlanan hissəsini, problemini götürə bilər. Başlayaq. Birincisi, qanuna uyğun müəyyən edin və sual şəklinə uyğun variantı tapın. Gördüyümüz kimi fiqurda fırlatma var. Yəni nə deməsə, gördüyümüz bu fiquru, yəni qaranı 90 dərəcə döndəribdi sağ əqrəb istiqamətinə, tam da düşübdü bura. Deməli növbə nə indi? Yenə bu fiquru 90 dərəcə döndərdiyimiz zaman sağ küncə düşəcək. Yəni A səhv, D səhv, B səhv, cavab ya C-dir ya da Y-dir. Əgər fikir versək, bizim burada olan düz bucaqlımız hər dönlədikcə qaranın arxa hissəsində qalır. Hər dönlədikcə qaranın nə? Arxa hissəsində qalır. Bu E variantda qaranın arxa hissəsində yoxdur deyə avtomatik cavabımız nə gedir ki? Deməli tutur ki, fiquru 90 dərəcə döndərə gedir. 52 növbəti sualımız. 52 tipli sualda nəyə baxacaq? Bu tipli suallarda bəs necə diqqət eləyəcək? Fikir versək, ikisinin də başlıq hissəsində fiqurlar dayanıbdır. Sağ, eyni yerdə. İkisində də sol tərəfdə dayanıbdır. Növbəti ikisində nə olacaq? Aşağı hissəsində dayanacaq. Buna görə də A səhv, B səhv, avtomatik Y gedər. Qaldı C və D variantları. Fikir versək, buradakı oxun istiqaməti sola, digər isə sağadır. Yəni əksidir. Burada yox göyə, bu yox aşağıdır. Bu sağadırsa bizə nə lazımdır? Sola oxşayır. Yəni C variantı. Birinci sualında cavab C, ikinci sualında cavab C, üçüncü sualımız. Dövlət vergi xidməti ilə işə qəbul əlaqədə keçirilən imtahanda təqdim olunan 100 test tapşırığının bloklar üzrə paylanması göstərən diaqramı istifadə edərək sualı cavablandırır. Deməli, burada iki diaqram var. Bir balaca belə suallarda diqqətsiz oluruq. Hansı diaqramdır? Bir, hüquq ixtisası üzrə olan diaqramdır. İkinci diaqram ümumi sahə üzrə diaqramdır. Hər zaman sualda nə istədiyini oxumazdan qabaq, diaqram suallarında diaqramı çözmək daha məsləhətdir. Və salam. Burada bizə verir ki, ağ olan yerlər qanunvericiliyi, yəni bura qanundur, burada da bu qanundur. Aha. Boz olan yerlər tarixi, yəni bura tarixdir, burada tarixdir. Rəqəmsal məlumatlar zolağı göstərir. Yəni bu rəqəmsal məlumatlar nəyi? Zolağı göstərir. Verballar qara olanlardır. Və mücərrəd düşüncələr isə nöqtəli olanlardır. Bunlar bitər. Bizdən deyir ki, sualda nə isə hələ xəbərimiz yoxdur. Ümumi sahə üzrə imtahanda iş edən namizədlər 5 blokla aid olan test tapşırıqlarının 14% doğru cavablandırır. Bu şərtdə blok üzrə təsdiqini taparsa namizə keçid balı 70 toplaya bilməz. Deyir ki, ümumiyyətlə burada nə demək istəyir? Ümumiyyətlə bizə bu verilən suallar var. Ha, bax, bu verilən suallar. Fikir versək, hər sual 1 balla qiymətlənir. Yəni 35 budur, 15 budur, 20 budur, 15 budur, 15 budur. Yəni biz 35, 15, 15, 15 topladığımız zaman 45, üzərinə 35-in 80, yəni 100 sual kateqoriyasıdır. Eynən bu çöldə toplasaq, burada neçədir? 100 sual kateqoriyasıdır. 100 bal ümumi verir. Bizə də deyir ki, ümumi sahəyə bax. Yəni, ta sən buralara gedib baxmayasın. Hara baxasın? Ümumi sahəyə. Niyə bura baxmadın? Çünki bu baxdığın yer hüquqşünas ixtisas üzrədir. Amma bizdə hansı sahə üzrə istəyib bəs? Ümumi sahə üzrə istəyibdir. Bu birinci ilət. İkinci, deyir ki, hansı tevkarı 14% doğru cavablandırıb. Deməli, bir insan 70 bal toplamaq istəyirsə, bu insan ümumiyyətlə fikir verirəm ki, o qanun vericisində neçə var? 15 dənə sual yazmalıdır, sonra yeni tarixdə neçə yazmalıdır? 20 sual yazmalıdır, o rəqəmsal məlumatlardan 15 sual yazmalıdır, verbal məlumatlardan 15 sual yazmalıdır və mücərrəd düşünmədən isə 35 düz yazmalıdır. Bu verilən nümunələrin içərisində deyir ki, hansının 14% doğru yazarsa 70 bal toplaya bilməz. Məntiqli olsaq, bu kateqoriyada, bu verilən siyahıda ən çox bal hansındadır? 35-dədir. 35-in ilə 14%-ni tapdığımız zaman, 35-in 14%-ni tapdığımız zaman, bu bizə böyük ehtimalla 35-i 14-ə vurub böldüyümüz yüzə təqribən deyə neçə verəcək? 7-8 düz verəcək. Bu da bizə ziddir. Niyə ziddir? Bu insanın nağdı 100 bal toplama ehtimalı var. Burada 35 balın
Bu 5 balını düz yazarsa, yazar hiç yazmaz çünkü 14% doğru yazıb. Nağda 30 sualı elden gelir, 70 düz olacak. Hele bunlarda da səhv yazsa, bunun balı 70'den aşağıya geçir, 60'a, 50'ye. Yani ona göre de bu insanın 70 bal üzeri yazmak istiyorsa, 35 düz olan yeri var, 35 den müzerhet düşünme. Onu mütləq 14% yok, en azı bu 14%'in en pis halda neçəsini yazmalıdır? En pis halda bir 20 yok, 40 yok, hatta belki 90%'in yazmalıdır ki, bunun neçəsi keçerli sayısın. Yəni hansı yazmağı mücərrəd? Mücərrəd var mı cavabımızda? E variantı. Bir daha fikrimi çatdırıram. 100 sual kateqoriyasıdır. Bu insan elə 35 dənə düzü, 35 dənə düzü nədən gəlir? Mücərrəddən gəlir. 35-in də 14%-ni tapdığı zaman bu da 5 tam neçə eləyir də? Yəni 5 tam neçə, 6 düz neçə olmuyor o qədər. Yəni 3, 4, 12, 4 tam neçə eləyir. Nə oldu demək buradan 31 dənə səhvi çıxar ki, bu da bizə nə verər? 69 düz verər. Ona görə də mücərrəti mütləq 14 yox. Ən pis halda 90 yazmalıdır. 70 yazmalıdır ki, keçsin. Növbəti sualımız 54 nömrəli sual gəlir. Bizə nə veribdi? Bizə veribdi ki, kubu veribdi və kubda olan gedişatımızı istəyir. Bu arada nə çıxdı bizim cavabımız? E variant olarak qeyd elədi. Bəzi tələbələrimiz variantları düzeltmir. Ona görə xəbəriniz olsun. 54-cü sualımız gəlir. 54-cü sualımıza nə verib bizə? Kubun fırladılması veribdi. Baha görək hansı sahələrdə var burada? Deməli, biz fikir versək, burada nəyimiz var? Bu tipli suallar ən gözəl həll eləmək üçün o, yanda duran fiquru izləməkdir. Yəni, nə demək istəyirəm? Fikir versək, burada duran fiqurumuz var ha bizim. Bax, tam da bu qaradan söhbət gedir. Bu qara fiqura yapışır mı? Xeyr, yapışmır. Yəni, ona görə A variantı səhv çıxar, eynən bu irad B variantına da gedir. Çünki onlar bir-birinə yapışmır, dedik. Bu birinci irad. İkinci iradımız. Biz gördük ki, axı bunlar bir-birinə yapışmır. Deməli, bu fiqur küncdə durarsa, bu naxışın biri 100% burada durmalıydı. Deməli, E variantı da səhvdir. Yəni, 54-cü sualımızda A səhv, B səhv, bir də Y səhv. Qaldı hansı variantlarda? C və D variantında. Eyni iradı C variantında da tutmalıyıq. Niyə? Dedi axı bu fiqurla bu fiqur yapışmır. Əgər bu fiqur buradasa yapışmır sözünü işlətdisə, həmin o naxış var, şahmat olan, o ya burada olmadı ya da burada. Fikrimi çatdıra bildim, nə demək istəyirik? Niyəsini deyək. Bir daha deyirəm, bununla tutmur. Əgər bu buradasa, o naxış ya burada durmalıdır ya da burada. Deməli, C də səhvdirsə, 54-cü sualın cavabı nə olaraq dəyərləndirilir? D variantı olaraq dəyərləndirilər. Növbəti 55. Sudoku söhbəti gəlir. Biz sudoku suallarında diqqət edəcəyimiz önəmli nüanslar nə idi? İçərisini doldurmaq önəmli idi. Çünki bizdən A plus B cəmini istəyir. Biz məcbur doldurmalıyıq ki, gedişatı bilək. Bəzən tələbələrimiz burada bilmir, buradan mı başlasın, buradan mı başlasın, buradan mı çalışın. Yəni, özünüzə hara rahatdır, hansı sizə uyğundursa oradan başlayın. Amma belə tipli suallarda ən çox çalışın. Belə suallarda hər zaman ətrafı bol olandan başlayın. Ətrafı bol. İçi bol olan yox ha. Bəzi tələbələrimiz bunu başa düşür. Ətrafı bol olandan başlayın. Bax, bu ailəni görürsünüz. Bu ailənin ətrafı boldur. Yəni, nə demək istəyirəm indi buranın aydına da? Fikir versək əgər, bizim burada nəyimiz var? Bu ailədə ikim var, düzdürmü? Bu ailənin 5-i var, 1-i var, 3-ü var, 4-ü var. Bu ailəyə 5 buru olmaz. Niyə olmaz? Çünki təkrarlanma olar. Avtomatik 5-imiz gəlib bizim hara düşəcək? Tam da bura düşəcək. Bu 5. 5, 2, 3. Geriyə qalar 4, 1. Və nəyimiz qalar? 6-mız qalar. Bunu bu qədər. İkinciyə baxırıq. Bizim nəyimiz gəlir burada? 5-imiz var, 4-ümüz var. Yaxşı. Fikir versək, bizim üçümüz, bu kateqoriyada, bu ailənin axı 3-ə ehtiyacı var. Bu ailənin mütləq bir şəkildə 3-ə ehtiyacı var. 3 bura olmaz. Niyə olmaz? Çünki 3 bu sətirdə var. Ya oranın yeri 4-dür, ya 1-dir, ya da 6-dır. Tamam, bura qədər tam fikrimizi çatdıra bildik. Elə buradan biz fikir versək, bu ailənin 5-2-si var, düzdür mü? Deməli, biz buradan tutduq ki, bu sütuna ta 2 getməyəcək, o zaman biz bu qərara gəldik, 2 ara gedəcək, ən üst təpiyə gedəcək.
Niye? Çünki bu aliyə bu sütuna da 2 lazımdır axı. 5-im var bura tutulub. Buralara 2 olmaz. 2 deməli ən üstə gedər. Bu da buradan gedər. Davam eləyək növbəti kateqoriyamıza baxaq. Görək nəyimiz var. Biz görürük ki bu sütunun 2-si və 4-ü var. 2-si və 4-ü vardı. Aha, sonra eynən bu söz demişdi ki, biz fikir versək, bu sətrə də 4 lazımdır. Doğrudur mu? Bəli. Biz burada 4-ü axı bura verə bilmirik. Çünki niyə? Bu ailənin 4-ü var. Axı bu sətrə 4 lazımdır, amma bura qədər 4 vermək olmaz. Biz o qərara gəlir ki, 4 avtomatikara düşür, sağ küncünüzə düşür. Bu da okey. Fikir versək, bu ailədə 1 lazımdır bu ailəyə. Və burada birimiz vardı ya, 1 avtomatik gəlir düşür bura. 1, 3, 4. Geriyə qaldı 2 və 5-imiz. Burada 2 vardı, 2-ni buraya yazaram, 5-i də buraya yazaram. 1, 2, 3, 4. Bura nə yerləşdirirəm? 5 yerləşdirirəm. Əla. Bura qədər tamdır hamıda. 1, 2, 5 və geriyə qalan 3, 4-ümüz. Burada 3 verirəm, çünki aşağıda 4 var. Burada 4 verirəm. Əla. 1, 2, 3, 4, 5. 4, 1, 5. 2-dən 3 qalır. Hələ fikir yürüdə bilmirik bu barədə. 4, 2, 3, 5. Bura 1-in yeri olur. Davam. 1, 5, 2, 3-dən 4 var. Hələ fikir yürüdə bilmirik buna. Sonra nəyimiz var? Gələk aşağıya. Bu sütuna baxırıq, bu sütuna. 3, 5, 2, 4, 1-dir. 1, 4, 5, 2-dən 3 qalıbdır. 2-dən 3 qalıbdır. Biz gördük ki, bura 1, 4, 1-dən 4-üm var. Deməli, biz gördük ki, 2, 5 var axı bu sütunda 2, 5. Bizə nə lazımdır? 1, 3, 4 lazımdır. Axı 2, 1-dən 4 olmaz. Demək, bura nəyin yeridir? 3-ün yeridir. Əla. Geriyə qaldı 1-dən 4. Burada 1 var deyə olmaz. 1-i aşağı, 4-ü yuxarıya. 1, 4, 5, 2, 3. 5, 1, 2, 3, 4. 3, 4, 1. 2-dən 5 qalıbdır. 5-i bura, 2-ni bura. Son 1, 3, 4, 5, 2. 4, 1, 5, 2, 3. Və burada bitər. Bizə də verilmiş sualda deyir ki, A plus B-nin cəmini tapın. A plus B-nin cəmini tapmağımızı tələb elədiyi halda A plus B-nin cəmini tapmağımızı istəsə, baxarıq ki, A-ımız neçə çıxıb bizim? A-ımız çıxıb 4, B-imiz 2. 4-ün içini topladığımız zaman cavabımız 6. 6 bitər. Bu qədər. Yəni, cavab olaraq nəyi seçəcəyik? E variantı qeyd olunar. Növbəti. 55-6-cı sual. Günay, Ramiz, Sevinç, Orxan, Namiq, Aytan yarışmada iştirak etdilər. Hər bir iştirakçı hər mərhələdə bir sual verdi və hər mərhələdə yalnız bir iştirakçı sual cavab verə bilmədən öncə yarışı tərk etdi. Günay və Ramiz ən az 3 suala cavab verdilər. Bu sualı xatırlatma eləyim. Bu sual dəfələrlə işlənmiş sual olacaq. Yəni, istər baza testlərində, istər quizlərimizdə xəbərimiz olsun. Yəni, nəyimiz var? Günay, Ramiz, Sevinç, Orxan, Namiq və Aytən yaşlı. Günay və Ramiz ən az 3 suala cavab veriblər. Deməli, buradan çıxır ki, bu insanlar ən az 3 suala cavab veriblərsə, neçə insan var ümumiyyətlə? 1, 2, 3, 4, 5, 6 nəfər var. 1, 2, 3, 4, 5, 6. Günay və Ramiz ən az 3 suala cavab veriblərsə, deməli, Günay ilə Ramiz bu biri sinifə aiddir. Yəni, Günay, Ramiz kateqoriyası. Sevincə 2 sualdan çox cavab verilməyibsə, Sevincə 2 sualdan çox cavab verilməyib, burada da Sevincin kateqoriyasıdır. Orxan Ramizdən tez çıxdı, Aytəndən çox suala cavab verdi. Deməli, Orxanım kimdən qabaq çıxıbdı? Ramizdə. Kimdən sonra çıxıbdı? Aytəndən. Tamam. Namik yarışma Sevinçdən əvvəl tərk edir. Və salam açar buruydu. Bax, Namik yarışma kimdən əvvəl tərk elədi? Sevinçdən. Deməli, Sevinç ya 1-də çıxmışdı ya da 2-də. Axı, Namik bundan qabaqdadır. Demək, Namiki 1-ə veririk, Sevinci 2-ə veririk. Bu qədər. Günay Orxandan çox suala cavab veribsə, Günay da kimdən qabaqdadır? Orxandan sonra çıxıbdı. Deməli, onda belə çıxır ki, 1 ilə 2, Namiki ilə Sevinci 3, Ayşəndir. Kimidir o? Aynən başına. Aytəndir. 4-cü Orxandır. Günay ilə Ramizin yerini dəqiq bilmirəm. Yerlər dəqiq cırı da ola bilər. Yerin dəyişib, rıcı da ola bilər. Onları bilmirik. Yaxşı. Deyir ki, axıra qalan 2 yarışçını müəyyən edən kim oldu? Günay və Ramiz. Cavabımız D variantı. Bitər. Növbəti 57-ci sualımız. Piramida sualı. Piramida sualında ya ardıcıl ədədlər gözləmək lazımdır, ya ardıcıl ədədlər gözləmək lazımdır, ya 2 ədədin cəmindən yuxarıdakını almaq lazımdır.
Ya da sadə rədlər cəmi ola bilər. Yəni bu tipli suallar var. Qeyri-aydı, görüb də tərəddüdə qalacağımız bir şey deyil. Piramida suallarında ya yenə deyirəm, piramida sualı ya ardıcıllıq var bu formada, ya da ki, böyük ehtimalla sadə rədlərin izlənməsi, ya da ki, ikisindən bunu alıbdır. Yəni baxaq. Baxıram suala ki, 1 1 3 3 1 heç bir ardıcıllıq verməz mənə. Yəni bu metod burada keçərli olmadı. İkinci metodumuza baxaq. Bəlkə belə gedər deyə düşünək, o da olmaz, çünki yenə eyni şeydir. Deməli, biz ardıcıllıq metodunu unuturuq. İkinci üsulumuz piramidada dedi ikisindən alınma. Yəni sadə rədd deyə söhbəti 1 1 0 gəlib, 2 gəlib. 0 gəlib, 2 çıxıb. Belə bir məntiqsiz 2 çıxar axı. 0 gəl, 2 gəl, 0 gəl, 0 2 çıxıb. Elə bir şey olmaz. 3-cü qayda, piramida qaydası. 1 və 1-i toplayar 2. Sonra necə 1 alar? Çıxar 1-in. Deməli, olar A plus B çıx 1. Subut eləməmiş fikir yürütməyək. Bu bizinə baxa. 1-lə 3 topladım 4. Çıx 1-ini 3. Əla. Doğru. Buna da baxa, 3-ünə 7-ni topladım 10, çıx 1-ini 9. Deməli, metodumuz tamamilə doğrudur. Piramida üsulunda üsul ikili qüvvət. 3-ünə 3 topladım 6, bir çıx 1-ini 5. A neçə oldu? 5. 7-ünə 7-ni topladım 14, çıx 1-ini 13. B neçə oldu? 13. 9-ünə 13 topladım 22, çıx 1-ini neçə oldu? 21. C oldu 21, B oldu 13. Topladım elədi 34, çıx ayını. Çıx 5-imi, eləcə 29. Cavabımız C variantı. Yəni 57-ci sualımızın cavabı C. Bitər. Növbəti sualımız gəlir. Bir də bu tipli suallarda ola bilər ki, yəni indi məlumatı bildiniz. Ola bilər ki, bunların hasilləri də olar. Ha. Biri vur 1-ə 1, biri vur 3-ə 3, 3-ü vur 3-ə 9. Ola bilərdi dedim. Amma 3-ü 9-a vuranda 27 yazmırdı. Yəni bu metodu da unutmayaqın. Növbəti 58-ci sualımız gəlir. 58. Afrika materik. Nə demişsin yəni? Afrika materikin bir növüdür. İspaniyada dövlət. Afina xeyr, zirvə. Şabundan yer dəyişdi. Çayda Amerika şəhər deyil. Ölkədir, ölkə. Növbəti. Gəldik D-mizə. 59. Verilən fiqurlar sizlərə uyğun olanlar variantı seçin. Özdə burada Amerikanı şey kimi götürməliyik. Dədir, materik kimi, qitə kimi. Onlar diqqətsiz olacaq. 59, qoy buralar təmizləyək. Bu bitər artıq bizim. Burada deməli bir şeyimiz daha yoxdur. Növbəti sualımız gələr. Növbəti sualımız hansıdır? 59, buralar təmizləyək, rahat olaq. Baha sualımıza. Bizə nə veribdi? Fiqurumuzu veribdi. Uyğun olanı istəyir bizdən. Deməli, bu tipli suallarda biraz diqqətsiz olma, bu elə bir bölmədir ki, sırf tələbənin özündə olmalıdır, görsün. Bax, görək, baxaq. Olmaz. Bunlar keçsə, bu necə qalacaq? Burada fikir versə, 59-da, baxaq, buranı bölə bilərik. Bunu bütün testlərin variantlarını görə bilərik də çıxardıb dözləri. Yəni, bu hamısında var fikir verdim. Bir də, D, A, B variant. Necə? Fiqurun birini buradan kəsib çıxarıb, birini də buradan kəsib çıxardanda. Bunlar belə, bir də bax, bu ortada qalan buradakıdır, bu üç bucaq budur, sağda solda duranda üstü aşağıdır. Cavab B. Növbəti, necə 59-cu sualımızın cavabı B olur. Növbəti sualımız gəlir, 60 nömrəli sualımız görək, 60-da nə biz gözləyir? 60. Proqram, konsert. Bu nə olar bəs? Proqram. Aha, konsertin proqramı ola bilər. Belə bir yanaşma olar. Konsertdən qabaq birinci proqram qururlar, sonra konsert olur. Malın bazarı olmur, kataloqun kitablarınız. Binanın da nəyi olur? Layihəsi olur. Bitər. C variantı. Növbəti. Deyir ki, 61-ci sualımız gəlir. İxtiyari ədədlərdir. Belə suallarda. Mütləq bir şəkildə bu tipli suallar oxuduz. Baxın, görün sizə bir rəqəmli mi deyir, tək ədəd mi deyir, cüt ədəd mi deyir. Mütləq bir şəkildə onlara baxmağız önəmlidir. Baxıram, bu iki ədədin cəminə 10 alıbdır. Bu bilsədə neçə alıbdır? 6 alıbdır. Minimum rombi istəyir. Belə suallarda sistem tənliyə keçsəz daha rahat olar.
Fikir versək, bununla bunu çıxsam, qalacaq nə? Romb çıxılsın 4 bucaq bərabər nəyə? 4-ə. Və fikirləşirəm, rombun minimum neçə ola bilər? Minimum. Yəni, biz ən bərbat halda 4 bucağa 1 desək, rombumuz ən pis halda neçə gedib dayanacaq? 5-ə. Çünki oradan da o bilsizsə yoxdur, hələ ki bu fikirdən geçsək. Rombumuz neçə oldu? 5 oldu. Axı biz dedik ki, tamam, rombun 5 olsun, razıyam. Əgər romb 5 olarsa, bu neçə olacaq? 3 bucaq da 5 olacaq. Ziddiyyət də axı bir-birindən fərqli. Deməli, rombumu 1 vaat böyütməliyəm. 5 bizə ziyan elədi. 6 versəm, onda 4 bucaq neçə olacaq? 2. Əla, tamamilə doğrudur. Əgər bu 6 olsa, bu da 4 olsa, neçə eləyir bizə? Eləyir 10. Əgər bu 4 tamamilə düz eləyir. Yəni, 6 rompdur. Yəni cavabımız C variantı. İçimdə 4 bucaqlı olaraq qeyd oluna bilər. Bitər. Növbəti sualımız gəlir. Davam eləyək. 62-ci sualımız gəlir. 62-ci sualda qanun uyğun olmayaydı və sual işarəsində uyğun cavabı yazın deyir. Görürük ki, burada 62-ci sualımızda nəyimiz var bizim burada? Ardıcılıq. Ardıcılıqda biz demişik ki, ya araları yazmaq olar, ya da ki, nə eləmək olar? Hissələri görmək olar. Yəni, baxa görə nə demək istədik? Burada fikir versək, Fibonacci görünür. 1-nə 2-ni topla 3, vur 2-yə 6. 2-nə 6-ni topla 8, vur 2-yə 16. 16-nə 6-ni topla 22, vur 2-yə 44. Uzun sözün qısadır. 44-nə 20-ni topla 164, vur 2-yə böyütmən 328. Yəni, cavabımız nə olacaq? 62-ci sualımızın cavabı A variantı olaraq qeyd olunacaq. Bu da belə. 63-cü sualımız gəlsin. Bizə deyir ki, verilən şəkildə çıxanlara 5, 6, 7, 12, 13 ədədləri yazdıqda ilk 5 xanada şəkildən cəmi 35, son 5 xanada şəkildən cəmi 55-ə bərabərdir. 5-ci xanadakı ədədi tapmağımızı istəyir bizdən. Deməli, baxaq görək nəyimiz var bizim burada. Biz ümumiyyətlə ən sadə bir şəkildə bura ilk 5 xana deyir axı. İlk 5 xanaya görək nəyimiz var? 1, 2, 3, 4, 5, düzdür. 5 xana ədədləri yazaq görək 5 plus 6 plus 7 plus 8 plus 9 plus 10. Çox getdik deyəsən. 5 üzərinə 6-sın 11, üzərinə 9-un 20, üzərinə 15, 35 edir. Doğrudur. Deməli, bu xanada 5 var, 6 var, 7 var, 8 var, 9 var. Əla. Son 5 xana deyir. 1, 2, 3, 4, 5. Fikir verirsiniz, son 5 xanada bura deməkdir. Burada nə var yəni? Burada da var, hansı ədəd var? Deməli, 13 var, 12 var, 11 var, 10 var, 9 var, 5. Hər toplayaq görək nə verəcək bizə? Toplayasa, ümumiyyətlə, ən qısa üsul, toplayaq yaxşı. 25 üzərinə 11-in gələndə. 36, üzərinə 46, üzərinə 9-un yanında 55 olaraq qeyd oluna bilər. Biz buradan nə qərara gələ bilərik? Deməli, fikir versək, bu tipli sualda burada ödədi, burada ödədi, 35 elədi, doğru mu? Fikir versək, yəni bura 9 düşməyi heç bir cür problem yaratmadı bizə. Həqiqətən, bura 9 versəm, bu 3-ünün də cəmi eləyər 35, bu 5-in də cəmi verir neçə 55. Yəni, 9-un düşməyi heç bir problem yaratmadı. Və yaxud da başqa bir şey deyək, biz bilirik ki, 55 ilə 35 toplayanda neçə eləyir? 55 ilə 35 toplayanda 10, 0 yazar, 1 yadda eləməli 90. Halbuki 5-dən 13-ə qədər ədədləri topladığımız zaman 5-dən 13-ə qədər, yəni 5 plus 6 plus 7 plus 8 plus 9 plus hamısının cəmi 81 verəcək. Yəni bura var, buranın cəmi neçə verəcək? 81. Yəni biz 90-dan da 81-in çıxsa 9 alacaq. İki yolun var, ya bu cür yazarsan, sırayla yazıb düşünüb tapasın, ya da ki full cəmdən o verilən ədədlərin, yəni necə yəni full cəmlə, 1 plus, 5 plus, 6 plus, 7 plus, 8 plus, 10 cəmləri 81. Burada verilən cəmlər var, 55-in 30. Onları toplayasan, aradakı fərq verəcək. Yəni cavabımız D variantı. Davam eləyək, görək nə tipli sualımız gəlir davamında. Bizə verilibdir, nəyimiz var?
64 tipli sualımız. Veribdir 64, 3, 72, 15, 89. Belə suallarda böyük ehtimalla hər zaman rəqəmizə mi gəlir? Çünki ədədlər çoxluq təşkil edir, yəni belə suallarda. Baxa görə ödəyəcək mi rəqəmizə mi? 6-ın üzərinə 4-ün 10, 13, 22, 28, üzərinə 89-un 17-sini yəndə 45. Görək burada nə edir? 12, 19, üzərinə 7-sini gələndə, 19 üzərinə 7-sini gələndə isə 26, 26 üzərinə 28, 28 üzərinə 7-sini gələndə 45. Bu da ödədir. Sübut bir daha. Yəni, fikir versə deyilsin, bütün rəqəmlərdən təkrarlanır, belə bir şey görəm. 6 üzərinə 7-sini, hə, düz demişik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Fikir verin. 1 var, 2 var, 3 var, 4 var, 5 var, 6 var, 7 var, 8 var, 9 var. 1'im var, 2'im var, 3'üm var, 4 de var, 5 de var, 6 de var, 7 de var. Ne yoktu cevapta? 8 yoktu. Cevabımız ne olacak? 8 olan variant. Yani C variantı olarak qeyd olunacak. Növbəti 65-ci sualımız. Bu sual bizə çoxdan tanışdı. Deyir, C hərfindən sağda ikinci olan. C hərfindən sağda ikinci hərf hansıdır? Olan hərflə, yəni H-E hərfi ilə. Olan hərf, H hərfindən solda ilk duran hərfi, yəni C-nin arasındakı hərfdən soldan ikinci olan hərf hansıdır? D-dır. Yəni cavabımız A variant. Növbət 66. Bu tipli suallar görək necə həll olunur tərəzi. Sadə tərəzi oxşur bu. Baxa görək nəyimiz vardır? 66. Deyir ki, bir dairə nə deməkdir? Bir dairə, bir dairə. Biz buradan görürük ki, bak, bu kateqoriyadan. Üç bucaq nəyə bərabərdir? Dairəyə bərabərdir, ikisi dairəyə. O da nəyə bərabərdir? Dörd bucağa. Tutdum ki, bu üçü bir-birinə bərabərdir. Onda belə çıxır ki, mən dairəmi yerinə 2-4 bucaq yazıram, düzdür mü? Yəni, bunun yerinə 2 dənə ixtiyari simvol yaza bilərəm. İstər 2 dənə 3 bucaq da yaza bilərəm, 2 dənə 4 dairə də yaza bilərəm, 3 bucaq dairə də. Yəni, cavabımız nə çıxacaq avtomatik bizim? C variant olaraq qeyd olunacaq. Növbəti sualımız səsləndirilir. 67-ci sualımız. Nədir bu 67-ci sualımız? Xətlərin tamamlaması, figurun tamamlaması dərsinə əlaqədardır. Görək, necə həll eləyəcək bu tipli sualları? Fikir versək, bu tipli suallara vaxt itirməməyin ən güzel üsulu çox tələbə xətt üstünə çəkir. Yəni, bu cür böyük figurları variantlarla işləməz ən güzel taktikadır. Yəni, nə demək istəyirəm? İndi baxaq, bizim sol tərəfdə xəttimiz var, düzdür mü? Amma burada yoxdur. Biz cavabda soldan xətt axtaracağız. Hamısında var. İkinci. Mən görəm ki, bunun buradan qalxan qol hissəsi. Yoxdur. Biz cavablarda qalxan qol hissəsi. Bütün variantlarda var. Növbəti. Görəm bunun aşağı yenən qolu var. Burada yoxdur. Deməli, biz aşağı yenən qol axtaracağız. Bütün variantlarda var. Növbəti. Görəm ki, bunun içərdə olan bu formada bir ox şərəsi var. Burada da var. Yəni, biz o oxdan artıq axtarmayacaq. Tən ortada çıxan o oxdan artıq axtarmayacaq. Heç birində yoxdur. Növbəti nəyimiz var bizim burada? Fikir versək, bizim yuxarıdan bu formada qol yenir. Var mı bu qoldan? Var. Biz deməli, yuxarıdan yenən qol axtarmayacaq. Təhsilən heç bir variantda yoxdur. Növbəti, fikir versək, nöqtədən sağa qövs gedir. Ə hərfini oxşar. Burada da sağa qövs gedən ə hərfini oxşar bir hərf axtaracaq biz. Fikir versək əgər, bunu bir daha silim rahat bir şəkildə baxaq. Yəni, buradan bu formada bir dənə ə hərfini oxşar bir hərf gəlməlidir. Yəni, biz buradan, buranı axı vermişdi bizə, buranı biraz buradan çəkəcək, bir də buradan gətirəcək. Elə bunu deyək ki, bax görək, hansı variantda səhvlik var, həm hansı variantda səhvliyimiz vardır. Hələ ki, bunlar yerində, bütün variantlar yenə eyni qaydana yerindədir. Növbəti, içərdən gedən bu formada qol var. İçərdən gedən o qol var mı? Çəkə bilməsə, bu formada bir qol var, bu formada. Baxıram ki, elə onu demişdi ki, hansı variantda? Bu variantda o içərdən gedən qol yoxdur. E variantı səhvdir. Elə onu demişdi ki, burada gedən qol var, bunda da var, bunda da var. Yaxşı, bu gedir. Növbəti, görür ki, burada S kimi bir hərf var aşağısında. Amma burada o S kimi dediyimiz hərfdən yoxdur. Biz ayaqda S kimi hərf axtaracaq. Yəni, B variantda gedir. Gəlin növbəti A, C, D variantına. A, C, D. Biz baxırıq ki, bunun burası qövs var. Amma burada qövs yoxdur. Bizə qövs lazımdır. Baxıram, bütün variantlarda hələ ki var.
Növbəti. Bir daha gəlirəm. Görəm ki, bu sol tərəfdə bu formada ürək başlanğıcı var. Bax görə indi bizim sol tərəfdə o formada ürək başlanğıcı var mı? Var da yarısı yoxdur, yarısı. Sol tərəfdən yarım çıxıntı olmalıdır. Bu da səhvdir. Qaldım hansı variant arasında? A və nəyin arasında? D-nin arasında qaldım. Ən gözəli A və D-nin tez fərqini tapmaqdır. Fikir versəm, bunda A ilə D-nin fərqi burasındadır. Bu çıxıntıdadır. Fikir versək, bizdə fiqurda var bu çıxıntı. Aydındır. Bəs çəkməli olacağımda var mı? Hal-hazırda yox deyə bizə o fiqur lazımdır. Ona görə cavabımız nə olur? D variantı. 67 D variantı. Növbəti. Gəlirik 68-ci sualımıza. Nəyimiz var? Baxaq görək. Bu tipli suallarda 7, 6, 1, 2. Və burada baxılacaq nüanslar. Cədvəldir. Yəni ki, nəyinə baxırıq burada? Cəminə baxırıq. 7 plus 1 plus 2 plus 2 neçə edir? 7 üzəri 1, 10, 10, 18. Bura neçə verəcək? 19. Bura neçə verir? Bilmirəm. Görək, bura nə verəcək? 10, 11, 21. Demək, bura neçə verməlidir? 20. 7, 6 üzə 10 bu eləyir. 17. Deməli, bizə nə lazımdır? 4 lazımdır. E variant. Nəyimiz var burada? Bir daha da baxaq. Bəlkə hesablamamız səhvdir. 17-nin üzərinə 3 gələndə 3. 3 C variantı. Növbəti sual. 69 tipli sual. A natural ədədi B-dən 2 dəfə böyükdür. A natural ədədi B-dən neçə dəfə böyükdür? 2 dəfə. Yəni, belə sualların ən gözəli ədəd qoymaqdır ki, daha rahat olsun. A var, B var, bir də nə var? V var. Belə suallar ən gözəli həll etməzdən qabaq rahat ədəd qoymaqdır. Misal, amma bir şərtlə 5 söhbəti var. 5-ə və 2-ə bölünən ədəd olmalıdır. Fərq eləməz, yəni 10 deyirəm. Deyirəm ki, A natural B-dən 2 dəfə böyükdür. A B-dən 2 dəfə böyükdür. Yəni, demək, A neçədir? 20-dir. B isə, yəni bu B, V-dən 5 dəfə kiçidir. Demək, V böyükdür, böyükdür V. 5 dəfə, onda V-də 50-dir. Deyir ki, B V-dən kiçikdir. B V-dən kiçidir, demək, V böyükdür. O zaman A və V arasında münasibət mi edin? A V-dən balacadır. Cavabımız D variant. Növbəti 70-ci sualımız. Bu sual qəbul sual olaraq da gəldi. Bağa görə nəyimiz var? Fikir versək içərisinə 3 bucaq var, 4 bucaq var, dairə var. Dairəm var, 3 bucağım var. Nə olmalıdır bizə? 4 bucaq olmalıdır. 4 bucaq olduğuna görə B səhv, C səhv, D səhv. Cavabımız yadır ya yi. Fikir versək 2 dənə 4 bucaq var çöldə. 2 dənə 4 bucaq bizə çölündə 2 dənə 4 bucaq olan 4 bucaq lazımdır. Yəni cavabımız A variantı olaraq qeyd olunur. Növbəti 71-ci sualımız. Simmetriya, barometr, spektrometr, ampermetr, termometr. Cavab burada nədir? Simmetriya. Hə, simmetriya. A variantı. Növbəti. Simmetriya. Düzdür. Növbəti 72-ci sualımız. Baxaq görə bizə nə istəyir? Bu tipli suallarda diqqətli olacağımız 2-3 nüans vardır. Görürəm ki, n-lə n-i toplayıb 2 alıbdır. Yəni, burada n-im ən pis halda ya 1 ola bilər, ikinci addımda n-im neçə ola bilər? 6 ola bilər. 2 şansım var. Və fikir verirəm, k ilə k toplayıb n-i alıbsa, 100% n cüt ədəddir. Nədir n-im? Cüt ədəddir. Yəni, nə fikirləşirik burada? Misal üçün də, n-imə mən əgər 6 versəm, n-imə əgər mən 6 versəm, onda k-ıma nə verməli olacam? 3 verməli olacaq. Əgər n-imə 6 versəm, 6-dan 6 neçə? 12. 2 yazıq 1 yadda, m-im də gəldi, çıxdı neçə? 5. 5-dən 2-dən olar. Deməli, m-im 5-dir, 2-ni 6-ya vuranda 12-dir, k-im da 3-dür. 5 plus 12 plus 3, avtomat bizə neçə verəcək? 20 olaraq dəyərləndirə bilərik. Görək, cavablarımız 20 varmı? B variantı. Yəni, 72-ci sualımızın cavabı da B variantı olaraq qeyd olunur. Növbəti sualımız gəlir. Növbəti sualımız 73. Ana və üçsəm uşaqların yaşları hansı 206-ya bərabərdir? Yaşlar tam ədəddir, ananın yaşı məyədir? Belə suallarda biraz taktikal olmaq lazımdır. Üçsəm desin, İki ədəsin, ikiz desin. Belə suallarda çalışın. Üçsəm deyirsə, 216-nın içində nəyin kubu var, onun taktikasını tutun. Yəni, nə demək istədiyimi anlayaq. Yəni, biz buradan ən gözəli 216-ı sadə vuruqlara ayırmaqdır.
200-ün altını sadə vurğulara ayırdığımız zaman nə düşür? 108. Bir də ayırdığım zaman 108, 54. Bir də ayırdığım zaman 27, bitər. Deməli, ananın 27 yaşı var. Üçəm dediyimiz uşaqlar da axı 2-2-2-dir. Çünki kub olaraq da. Deməli, 2 vur, 2 vur, 2. Bu uşaqlar da 27 yaşda anadır. Yəni, cavabımız A variantı olaraq qeyd olunar. 74-cü sualımız. Bu sual ehtimal deyil. Bu sual sizə tanış deyil, tanış olub sizə çoxdan. Sınaqlarımızda xatırlayan tələbələrimiz, böyük ehtimalla bunu xatırlayan tələbələrimiz olacaqdır. So, bizə deyir ki, 1, 2, 4, 5 fikir versə sualda, burada sualı düz oxuyun. Hər zaman şərti düz oxumağınız önəmlidir. Aşağıda şərti təsəddüq edilən nöqtənin 1, 2, 4, 5-ə düşmə ehtimal, düşməmə ehtimalı tapın. Fikir verin, 3-ün adını çəkmədi heç sualda. Bitər. Deməli, biz 3-ün adını çəkmədiyisə, biz bunların sayısını tapmağımız bizə kifayətdir. Ümumiyyətlə, birinci ümumi sahəni tapaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11-i 11-ə vuranda ümumi sahəni çevirər, 121 verər. Bu bitər. Bu qutarsın. İndi bizə 121 ümumi sayıdır. Keçək bunları tapmağa. Bizə deyir ki, bu nədir? Damadır. 1-in 1-ə, yəni 2 eləyir. 1, 2, 3. 3 yarısı. 3 tam onda 5-i. 2-ə vuranı neçə alıram? 7 alıram. Neçə? 7. Bu nə fiqurdu? 3 bıcaqdır. Sayısınızı tapacaq. 1, 2, 3. 3-ü vuracağım. 1, 2, 3, 4. 3-ü vuracağım 4-ə. 12, yarısı 6. Növbəti, trapeziya. Hə, bir də bəzi tələbələrimiz burada ilişir. Sadə bir şeydir, yəni bu buradan biraz çıxıb, bu da buradan biraz çıxanda bəli bir sayrı onu. Növbəti, bu necədir? Bəzi trapeziya. Burada oturacaqların cəminin yarısı vurursun hündürlük. Yəni nə? 1, 2, 3, 3 tamında 5. O, bu oturacaq oldu 3-unda 5, burada 1-unda 5. Toplayanda 3-unda 5-nə 1-unda 5, 5, yarısı 2-unda 5. Vuracaq hündürlüyə 2-yə eləcək 5. A plus B bölünsün ki, vurursun H. Növbəti sualımız gəlir. Trapeziya, paralelogram. Sahəsi necə idi? Bəs A vurursun H olaraq dəyərləndirilir. Yəni, 1, 2, bura neçə elədir? 3. 3-ü vuracağım, 3-ü vuracağım. 1, 2, bu da bura 3. 3-ü çavuracağım, neçə eləyəcək? 9-da bunun sayısı olacaq. 9-da onun sayısı oldu. Buradan da biz qura qərar gəlir ki, bura neçə tapışdıq az əvvəl dedik? 1, 2, 3. 3-ü vuran 1, 2, 3, 4, 10, 6. 6-ın üzərinə 5-in 11, üzərinə 9-unu 20, üzərinə 7-sini neçə elədi? 27. Deməli, tapdım ki, bizə axı şərtdə başda demişdi, bu sahə, bu, neçə elədi? 27. Ümumi sahəmizi aldıq, 27. Bunu saymadım, ha, söhbətdə. Çünki mənə başda demişdi, 1, 2, 4, 5. 121-dən sahənin 27-sinə deyil düşməsin. 121-dən 27-sinə sahəndə 94. Deməli, 121-də 94 ehtimal var ki, düşməsin. Yəni, sual nömrə neçə idi? 74-ün cavabı D variantı. Qəbul sualı da gəldi bu sual bu arada. Gəldik növbətiyə. 75 bu sualdan da işləmişik, xatırlayanlar var. Burada nə edə bilərik? 22 alaq. 5-i vur 2-yə 10, 3-ü vur 4-ə 12, 10-dan 12 toplayanda 22. Tutdum ki, bu nə deməkdir? Bu fiqur, yəni 4 bucaq nə deməkdir? Toplamaq deməkdir. Bu dairə nə deməkdir? Vurmaq deməkdir. 5-nə 3 topladım, 8. 2-nə 6 topladım, 8. 8-i 8-ə vurdum, neçə alacağam? 64. 75-ci sualımızın cavabı C variantı. 76 gəldi bu tipli suallara. Ağ-qara söhbəti var deyəsən sualda, bağa görə nəyimiz var? Ya sadə ya da ağ-qara söhbəti olacaq. Başqa şansımız yoxdur. Aha, 2, 4, 6, 2, 4, 6, 7, 2, 4, 6, 7, 2, 4, 6, 8. Deməli, ağ-qara söhbəti var. Baxaq görə sualımız necə olacaq? Getdik. Bura nədir? Qara. Bura nədir? Ağ. Deməli, tutdum ki, qara plus, qara plus. Aha, orada yerimiz yoxdur, məcbur bu yana yazacaq. Gedək kənarda özümüzə geriyiz. Deməli, biz buradan tutduq ki, qara plus ağ bərabərdir qarıya. Əgər fikir versək, bunu burada dəyərləndirdik. İkinci, qara plus qara bərabərdir ağa. Qara plus qara bərabərdir nəyə? Ağa. Yaxşı, son olaraq bizim nəyimiz qaldı? Ağ plus ağ, ağ plus ağ. Ağ plus ağ bərabərdir ağa.
Peter, gedək sualımıza. Deməli, qara ilə qara bizə nə verəcəkdir? Ağ sol üçün ağ olacaq. E variantı səhv, D variantı səhv. E variantı səhv, D variantı səhv. Növbəti, bura baxırıq. Ağ ilə qara nə verəcəkdir bizə? Ağ ilə qara qara verəcəkdir. Yəni, C variantı da səhv. Qaldım aynı beyin arasında. Vaxt itirməmək deyana, gör tez fərq axtarmış, sol ayağa baxmamız kifayət. Ağ ilə qara nə verəcək bizə? Qara. Yəni cavabımız B variantı olaraq qeyd olunacaq. Bitər. 77-ci sualımız şifrələr bölməsinə aid edilən sual tipidir. Görək nə var sualımızda? Diqqətli olaq. Şifrələr. Bax, dedik ki, şifrələr dərsi nəyə diqqət edəcək? Fikir versək, bizə burada. Aha. Fikir versək. Bizə burada sonda 2 dənə romb olan var. Əgər diqqətimiz çəksə. O romb olanlardan biri 5-dir, bir dənə də 5 buradadır. Tamam, əla. Bunları əgər biraz daha diqqətlə analiz etsək, görəcək ki, ulduz ikincidir, günəş ikincidir, o bizdə üçüncüdür. Baxaq görək hansında günəş üçüncü eyni rəqəm var. Fikir versəm, aha dedik biri budur. Biri də budur. Fikir versəm 6 bunda ikincidir, bunda nədə üçüncüdür. Deməli tutdum ki 96.05 bunundur. Yəni bu formada cızarlar. 07.65 də bunundur. Bitər. Bu iki veriləni çözəndən sonra daha rahat olaraq. Yəni nə demək istəyirəm? Günəşimi veribdir mənim. Günəşini tapmışam mən 6. Deməli mən tapdım ki, bu simvol, yəni ki, bizim bab de bu da bu. Bu hansınıymış, buymuş. O zaman bunu tapdım, nə oldu? Oldu 6078. Neçə oldu? 6078. Plus, bəs bu hansı simvoldu? 3 bucaq olsun. Günəş, bunu özümüz yığmalıyıq da artıq. 3 bucağımız hansıdır? 3 bucağımızı tapsaq, 3 bucağımızı tapsaq. Görək, 3 bucağımız hansıdır. Bu gedib, əlimizdən bu gedib, bu da gedib. Fikir versək, bizim baş aşağı qara 3 bucağımız bunda ikincidir. Aha, bir de 9. 9 ikincidir, bununki da budur. Bununki da gedir, çıxır buna. Fiso, indi 3 bucağımızı neçə tapdıq biz? 3 bucağı tapdıq 1. Sonra rombu neçə tapdıq biz bayaqları? Rombu tapmışıq 5. Sonra ulduz günəşi neçə tapmışıq biz? Günəş tapmışıq 2, 6. Bəs boş çoxluğu o hərfini tapmışıq biz? 9. Topladığına 17, 7 yazıq 1 yadda. 716, 13, 1 yadda, 14, 4 yazıq 1 yadda. 6, 7. 76, 47. Əvvəli və sonu eyni olan bir figur axtaracaq. Nəyi səhv elədik biz burada? Bu niyə 7 olsun? Nəyi səhvliyə yol verdik? Baxaq görək hansı səhvliyimiz oldu bizim burada. Bir daha başına alaq. Doğru cavabımızı çıxardaq. Baxaq. Deməli, 9-17-7 yazıq, 13 toplama səhvimiz böyük ehtimalla gedib başından almalıyıq, məcburən. Başdan bax, görək səhvimiz nə oldu bizim burada? Diqqətsiz olmaq lazımdır. Bağ sualımıza, deməli nəyimiz var bizim burada? 2 dənə romb ifadəsi var. 2 romb ifadəsi varsa, biri 5-də durub, biri də burada durubdur. Bu ikisinin bir-birindən fərqlənən ulduzların çarpaz durmasıdır. Yəni, bu ikisinin bir-birindən 6-dır. Tutdum ki, bu ifadənin kodu, tam da bu ifadənin kodu 6 buradadır. Bu ifadənin kodu tam da bu özüdür. İndi bizdən ulduzundan başlayırsınız. Ulduzumuz neçə idi bizim? Ulduzumuz, yəni günəş daha doğrusu. Günəşimiz olmuşdu 6. Qara 3 bucağımız neçə çıxdı buradan? 0 çıxdı. Aha, qara 3 bucağım oldu. Ürək neçə çıxmışdı? Ürək. Ürək də çıxmışdı neçə? Ürəklə tapmamışıq. Qara smalimiz də çıxıbdı. 7. Deməli, biz bunu çözdük. İkinci, yəni bizdən bu getdi, bir də bu getdi. İkinci nəyimizə baxırıq? İkinci baxırıq bunu çözməyimizi. Və biz fikir versək, bizim ulduzumuz nəsə çıxmışdı? Ulduzumuz çıxmışdı 6. Bu simvol da 6-dan başlayır. Deməli, anladım ki, 6-dan başlayan da budur. Əla. Biz oradan tapdıq ki, bizim ürəyimiz nəsə çıxıbdı? 8 çıxmışmış. Bəxlər yalnız saxlamışdıq. İndi keçdik. 3 bucaq bu da qutardı və bu da gedər əlimizdən. Bizim son həddimiz qalır. Burada biz nəyi tapmamız? Qara 3 bucağı tapmışdıq biz burada. Qara 3 bucağı axı buradaydı, bir de burada. Qara 3 bucağı tapdıq ki, qara 3 bucaq 0-dır. Deməli, qara 3 bucaq nədir? 0.
Ve bize ikinci rəqəmi sıfır olan variant alsam, bu 1907'dir. Neçədir? 9071'dir. Hansı kod oldu? Tam da bize bu kod oldu. Bu kod. O zaman üç bucağı tapa bilərik. Üç bucağımız necə çıxacaq? Üç bucağımız 1 çıxacaq. Sonra rombumuz necə çıxacaq? Rombumuzu tapmışdıq. 5 çıxacaq. Növbəti. Bu birisi 8'dir. 8'in 8 demək günəşdir. Günəşi necə tapmışdım? Günəşi 6 çıxacaq. Növbəti axırıncı O hərfidir. Oyumuz neçədir? 9 çıxacaq. Aha, bayağıla bir 8 tapmışmış. Böyük ihtimal ona görə çıxmır. 7-dən 9 toplayanda 16. 6 yazaq 1 yatdı. 8-in 6-ını toplayanda 15. 8-in 6 14. 1 yatdı 15. 5 yazaq 1 yatdı. 0-in 6 və 7. 76, 56 cavabını axtaracaq. 76, 56'da da fikir versək, bizdə nəyimiz var? Oxşarımız var. 76, 6. Eyni deyil, eyni deyil, eyni deyil, eyni deyil. Bu deyil cavabımız B variantı. Biraz uzandı, o da diqqətsizlik tutub, böyük ihtimalle axırıncı rəqəmi səhv yazmamızdan oldu. Bizi verilir bu sual. Bu sualı necə həll eləyəcək bəs? Bu sualla ən gözəl həll eləmə üsulu nə imiş? Bu suallar nömrələmə üsuludur ki, oradan daha rahat çıxarda bilək. Nə demək istəyirik? Baxıram bura, nömrələmə ən yekə rəqəm neçədir? 7. 1, 2, 3, 4, 5, 6, 7. Biz birinci rəqəm axtarıq. Bir nömrəsi. O da hansı? S-dir. S, yuxarıda var S. Yuxarıda S yoxdur. Birinci hərf qalsın. Növbə 2 nömrəsi. K-nı axtarın. K. K bu deyil 6-cı hərf demək. 1, 2, 3, 4, 5, 6. Ə hərfi. İkinci hərfi Ə olsun. Növbə 3-cü. C. Yuxarıda C bu deyil 5-ci deməkdir. 2, 4, H. Növbə 4-cü V. Yuxarı mərtəbələrdə V bu deyil 4 tapdım. 4-cü hərfdir A. Aha. Aha. Aha sözü E variantı. Yəni 78-ci sualımızın cavabı avtomatik hansı variant çıxacaq? E variantı olaraq çıxacaqdır. Bu da bitər. 79-cu sualımız gələr. 79-da nəyimiz var? 24, 17-dən almışıq 5 və yaxud da tərsinə. Bax görək nəyimiz var? Nə edə bilərik? 24, 5, 17. Burada biz görürük ki 17-dən 5-in çıxıb. 12 vurub 2 24 27 altın çıxır 21 vurub 2 42 40'da 7'sin çıxıb 33 vurub 2 66 neden 8'in çıxsam vursam 2 78 eləyir. Ümumiyyətlə biz bir şey deyək 78'i bölək görək 1 2 neçə düşür 39 düşer. Neden 8'in çıxsam 39 düşer 47'den D variantı. Növbəti bu tutusal qəbul sual gəldi. Deməli bu tutusalda ne edirik? Yerinə mərtəbələri düzgün yerləşdirməliyik. Möhtəzən içi 3 və 5 gedi yerinə qoymağa. R-imiz 3-dür, S-imiz 5-dir. 3 vurulsun, 3 minus S, 3 vurulsun, 3 minus 5. Yəni mənfi 2. Neçə alacaq? Mənfi 6. Çox tələbə mənfini gözdən qaçırır, ona görə cavabı alamır. Bura neçə oldu? Mənfi 6. Getdi. R-imiz 4, S-imiz 6. 4 vurulsun, 4 çıx, mənfi 6. Ödəyəcək 4 plus 6, 10. Cavabımız 40. C variantı. 80-ci sualımız da C. Növbəti. Gəldik 81 nəyə? Analogiya, anagram. Baha görə nəyimiz var? Günəş, Jupiter, Merkuri, Saturn, Pluton. Burada fərqli olan variantı istəyir bizdən. Günəş. Niyə? Çünki hamısı planetdir. Bir də nədən farklı? Günəşdən farklı olan. Növbəti sualımız gəlir. 82-ci sualımız. Görək nəyimiz var sualda? Fikir versək, sütun boyu baxsaq, sadə bir sualdır. Heç bir qeyri-adi bir şey yoxdur. Sütun boyu üst-üstə qoymaq söhbətidir sual və yaxud da sətir boyu da gedə bilər, sütun da gedə bilər. Heç bir fərqi yoxdur. Suala diqqət eləsək, suala diqqət eləsək. Fikir veririk ki, fikir veririk ki, hər dəfə fiqur rombun içinə keçir. Nəyinizə keçir? Rombun. Bizə də sual rombun içində olmalıdır. Cavabımız ya B-dir, ya da Y-dir. Amma burada bir şey var. Fikir versək, fiqurun özün balcası keçir. Fiqurun özün balcası, fiqurun özün balcası. Yəni, yumru dairə keçməli deyə cavabımız nə olur? Elnur. 83. 83. Bu tipli sualdan da işlənilmiş bir sualda diqqət eləyən tələbə üçün bu sual rahatdır. Dəfələrlə demişəm ki, bu suallarda bu formaya da baxacaq. Yəni, bizim sağa açılan fiqurumuz buradakıdır, bitdi. Yəni, istəyən bu sualı tam buradan bölər,
Bu formada açar. İstəyən də neyin yer? Ən gözəl taktika öz üzərində açmaqdır. Ciddi. Fikir versək. Birinci bunlara baxaq. Görək hansı variantda səhv çıxa bilər. Biz görürük D səhvdir. Niyə səhvdir D variant? D niyə səhvdir? Onun səbəbini deyək. Çünki bu oxlar bir-birlərinin əks olmalıdırlar. D gedər. Elə bunu demişdim ki, A da gedər. Eyni rəd A da da var. D və A variantları bizim üçün uyğunsuzdur. Növbəti sualımız gəlir. Bax görə irad tarda tapa biləcəyik. D gedər, o gedir. Qaldım B, C, Y variantında. B, C, Y variantında. Hələ ki, variantlarda heç bir irad tapa bilmirik. Növbəti iradımız nəyə gəlir? Növbəti iradımız bizim bu açılmalar qutardı. Tapdıq ki, biz ilk açılışda nə ilə nə sildi? D ilə A-yı sildi. İkinci açılış. Figur bu formada açır, düzdür. Sağdan sola simmetriya axtaracaq. Sağdan sola simmetriya gözləməliyik. Gedək görək hansıdır. Fikir verirəm, burada oldu ürəklə bir-birini tutmur. Bu oxunla da bu ürək bir-birini tutmur. Avtomatik cavabımız nə gedir? B variantı olaraq qeyd olunur. Növbəti. Kub sualıdır. Kub sualının şərtini hər zaman düz oxuyun. Asan sualdır. Şərti oxumamağın üzbatından çox tələbə səhv yazır. Başlayaq, uyğun olmayanı istəyir. Kub da döndərmələrdən bacardığımız qədər qaçacı. Fikir verin, 2-nin təpəsində B durub, düzdür mü? Burada 2-nin təpəsində durub A. Deməli, nağdı 2 səhvdir. Növbəti. İkinci irad ilə 2 üçüsü var mı? Cavab da var. Fikir verin, 2-nin kürəyində 1 durub. Burada 2-nin kürəyində nə durubdu? B durub. Halbuki təpəsində durmalıdır. 2-3 səhvdir. Cavabımız ilə 2-3 D variantı. 84 D variantı. Növbəti. 85-ci sual. Romanın girişi prologdur. Operan girişi nədir? Operan girişi Uvertura'dır. Cavabımız E variantı olaraq qeyd olunur. Növbəti 86. Qatlanmış vərəqi vermişdir. Açılış formasını bizdən istəyir. Diqqət istənəcək bir nüanslardır. Bağa görə hansı variantımız uyğun gələcək? Bunu açdığımızdan burada da kəsik olmalıdır. Elə ona görə də A variantı səhvdir. 86 A variantı bitər. Növbəti. Bağa görə başqa hansı iradımız var burada? Fikir versə bu tipli sualda bizim ortada kəsik falan yoxdur. Yəni, buna görə də D də səhvdir, Y də səhvdir. Cavab ya B-dir, ya da C-dir. 86-cı sualımızdır. Fikir versə elə burada da, bəs bunun simmetriyası hanı deyəcək? Avtomatik cavabımız nə çıxacaq? B. Dəri lamisə. Bunu biz informatikada tədris eləmişdik. Dəri lamisədir. Bəs qulaq nədir? 87-də eşitmək üçün istifadə olunur. Eşitmək üçündür. Növbəti, bunu da işləmiş bir sualdır. Figur hara açır, çöllərə açı-açı gedir. Yəni, bu figuru çölə açdığımız zaman bu üç bucaq tərsinə olacaq. O da bir cavab da var. 88 A variantıdır. Növbəti, 89 ağac, oduncaq, kağız. Nə demək istəyir? Yaş. Ağac, oduncaq, kağız. Yanaşma tərzimizə bax. Ağacdan oduncaq alırlar. Oduncaq, aha, ağacdan odunu alırlar. Kağızdan nə alırlar? Ağacdan odunacaq. Kağızdan da dəftər alırlar. A, B variantı. Bəli. Nədir? Ağacdan odunacaq alırlar, kağızdan da dəftər alırlar. B variantı. Növbəti sualımız. Mərtəbə sualdır. Buna bizə xeyli bir vaxt lazımdır. Görək nələrimiz vardı. Uzun bir sualdır, amma diqqət tələb edən sualdır. Buna mütləq bir şəkildə yazmalıdır. Saxlayaq, ən axırda qaydıram bu məsələləri. Çünki bu cədvəl verib də nə aldı? Cədvəlimizi yazaq buradan, baxa. 93-cü sualımız nədir? Fikir veririk, 5 növ meyvə vardır. Həmin ambarda bütün meyvələrdən verilmişdir. Əgər ambarındakı almanın miqdarı, burada şərtlər, sırf şərtlər düzgün oxunarsa sual həll olunur. Əgər A ambarındakı almanın miqdarı B ambarındakı armudun miqdarına bərabərdirsə. Aha, A ambarındakı armud. Birinci stop, hər şeydən qabaq. Birinci, bu tipli sualı bilirsiniz, harada həll eləmişik biz tələbələr. Bu, qrafiklər dərsi var idi, ha? Qrafiklər dərsi var idi. Bizə faiz nisbətlərini vermişdi. Nə bilim, axı, 20%-ə 40 tapmışdıq, 30%-ə 60 tapmışdıq. Bilməm, xatırlayasınız, yoxsa qrafiklər dərsində idi, diagram, bir dənə cədvənin içində. Eynən o münasibətdir. Görürsünüz, 20% nə verib burada? 100. Yəni, neyinibdir? 5-ə vurub. Buradan taktika çıxır ki, nəyi 5-ə vuranda 80 alıram? 16-nı. Buradan taktika çıxır ki, 24-ü 5-ə vuranda nə alıram? 120. 24% bu, 16% bu. Toplayan neçə eləyir 24-ün 16-nı? Eləyir 40.
20 de buradan edir 60. 10 da buradan 70. Demek bura neçə faiz qalır? 30 faiz. 5'i 20'ni axı 105'e vurdum, 100 aldım. 30 da 5'e vuranda 150. 10'u da 5'e vuranda 50. Və başlayıram. İndi ta artıq A ambarı bizimdir. Getdik. Əgər, bax bura tamamilə net dəqiq çıxdı. Əgər A ambarındakı almanın miqdarı, nə qədər alma var? 120. B ambarındakı armudun miqdarına bərabərdirsə, B ambarına gəlib armuda nə yazacağım? 120. Taktikanı tutdum ki, burada neçədir? 3-sə vurmaqdır. Nəyi 3-sə? 43-sə vurdum 120. 12-ni 3-sə vurdum 36. 18-i 3-sə vurdum 54. Nəyi 3-sə vursam 60 alacağım? 20-ni. Aha, bura 12%, bura 40, bura 40, bura 20, elə də 60, 12 ilə 30, 70, 90%, düzdür mü? 40, 60, 90, yerdə qaldı 10%. Neçə vurmalıydı 3-sə, burada da 30. İndi görək nə deyir? Əgər A ambarı almanın miqdarı, B ambarı armudun miqdarına bərabərdirsə, B ambarı neçə kilogram banan var, banan istəyirsə 30-dur, cavab A variantı. Bir daha deyirəm, bu faiz nisbətlərinin diqqətsiz olsanız heç nədir. Bizə deyir ki, A ambarındakı almanı apar yaz, B ambarındakı armuda. Armuda yazdım, almanı 120. Sən buradan tutdun ki, 43-sə vurub 120 atdı. Deməli, 18-3-sə vuranda neçə eləyəcək? 54. Nəyi 3-sə vuranda 60 eləyəcək? 20-ni. Nəyi 3-sə vuranda 36 eləyəcək? 12-ni. Burada full 100% verməlidir. Toplayanda 90 eləyir, bura qalır 10. 3-sə də vurduğunda 30 kilo da banan. Bu bitdi. Bu birinci gedişat idi. B həmişə dəyişirlər, yadda saxlayın. Çünki an etdi. Niyə dəyişirlər? Burada qabağı boşdur. Bunda qabağı boşdur. Sübut edə bilmirəm. Keçdim növbəti A variantı. Əgər A ambarındakı portağalın miqdarı B ambarındakı banandan 120 kilogram çoxdursa. Aha buranı. A ambarındakı portağal. Nə qədər portağal var A? 150 kilo portağal var. B ambarındakı banandan 120 kilo çıxdı. Aha, banan bu səfər 120 kilo çoxdur. Demək bananımız neçədir? 30-dur. Banan 30-dur. Aha. B ambarında neçə kilogram armud var? Əla. Yaxşı. B ambarında neçə kilogram banan var? Aha. Belə sualları necə həll edəcək? Taktikası biraz asandır, diqqət istəyən sualdır amma. B ambarında neçə kilogram armud var? İstəyir armud. Fikir versək, nəyimiz var burada? 40 var da, düzü qabağı boşdur. 18 də var, qabağı boşdur. Yerdə nə qalır? Yerdə. Hər şey 100% dax. 40 ilə 18 toplayanda eləyir 58. Yerdə nə qalır? 42%. Deməli, yazıram ki, 42% bərabərdir. Bir daha deyirəm. 20 ilə 40 ilə 18 toplayanda eləyir 58. Yerdə 42%. 42% bərabərdir. Bax, bunlara boş yerlər var. Bunlar cəmi neçə deməkdir? 42 deməkdir. 60 plus 30 plus 36. Elədi neçə? 126. Tutdum ki, neçə vurmaqdır bu da? Yenə 3-ə vurmaqdır. Neçə? 3-ə. Bizə deyir ki, bir ama neçə kilogram armud var? Əla. 40-ı 3-ə vurduğumuz zaman 120 kilo armud var. D var yani. 94-cü sualımızın da cavabı nə olaraq qeyd olunacaq? 120 olaraq qeyd olunacaq. Növbəti sualımız gəlir. Növbəti 95-ci sualımız. A ambarında neçə kilogram portağal var deyir. A ambarında neçə kilogram portağal var deyir. Portağal. 150 kilogram portağal var. Bunu biz ilk başdan tapmışıq. Növbəti. 96. Dairəvi çəmənliyin kənarında ağaclar əkilibdir. Çəmənliyin içində yalnız güllər bitir. Afət və rahilə çəmənliyin ətrafında ağaclar saya-saya gəzirlər. Onlar bir istiqamətdə gəzsələr də gəzintiyə müxtəlif yerlərdə başlamışlar. Rahilənin saydığı 7-ci ağac, afətin saydığı 20-ci ağacdır. Afətin saydığı 7-ci ağac, rahilənin saydığı 93-cü ağacdır. Dairəvi çəmənliyin ətrafında neçə ağac var idi? Bu tip bir sualları oxuyan zaman həmişə taktikaları tutun. Çünki burada deyir ki, onlar bir istiqamətdə keçsələrdi. Deməli, bir dənə çəmbəl çəkirik bu formada və burada ağaçları diç sayası, yəni bu formada verə-verə gedirik. Aha, kifayətdir daha. Nə demək istədiyimizi biraz tutmaq lazımdır ki, biz anlayaq. Deyir ki, afətlə rahilə. Afətlə çəmənliyin içində yazılar bitir. Yaxşı. Onlar biz gəncəyə mütəhəllə başlamışlar. Tutalım ki, afətin buradan başlayıbdır. Bu afətimizin başlamasıdır. Rahilə. Yaxşı. Afətin saydığı 20-ci ağac, rahilənin saydığı... Rahilə də buradan başlayıb. Atırıq da. Deyir ki, afətin saydığı 20-ci ağac. Yəni, afət buradan başlayır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 14, 15, 16, 17, 18, 19, 20-ci ağac. 20-ci ağac. Misal üçün deyirik da 20-ci ağac.
Aha. Bunu tam başa düşündü. 1, 2, 3, 4, 5, 6. Aha. Afətin saydığı 20-ci ağac. Demek bu afətə göre bu ağacın neçənci ağacdır? 20-ci ağac. Rahilənin saydığı 7-ci ağacdır. Rahilə buradan başlayıb. Bak. 1, 2, 3, 4, 5, 6. Rahiləyə göre bu ağac neçəncidir? 7-ci ağacdır. Yani afət buradan say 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 gəlib çıxıb bura. Rahilə də buradan sayıb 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 gəlib çıxıb bura. İkisində də afət də 20-dir. Rahilə ağa niyə? Afət geridən başlayıb saymağa. Aha. Növbəti. Deyir afətin saydığı 7-ci ağac. Afətin saydığı. Təqribən düşür afətin saydığı 7-ci ağacdır bu aralara. Aha. 7-ci ağac kimin üçündür afətin? Rahilənin saydığı 93. Demek rahilə də buradan başlayır. Gəlir, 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 gəlir. Ta ki bura qədər. Neçə ağac sahibdir? 93 ağac sahibdir. 93. Dairəvi çəmənin ətrafında neçə ağac var idi deyə bir sual var. İndi bu tipli sualları necə həll edəcəyik? Fikir versək, fikir versək. Eyni şey gəlib çıxır ha. Biz buradan anlayırıq ki, biz buradan nə anlayırıq? Rahil afət buradan başlayıb saymağı düzdür mü? Bu arada neçə ağac sahibdir? 7 ağac sahibdir. Afət təzə başlayır 7 ağac saymağa. Rahilə fırlanır, gedir, fırlanır, gəlir, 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 gəlir. Hələ öz yerinə çatmır ha. Rahilə üçün o ağac neçənci ağacdır? 93-cü ağacdır. Deməli biz buradan bir taktika tuturuq ki, rahilənin start götürdüyü yerdən gəlib afətin 7-ci ağacına çatan yerə qədər neçə ağac var? 93 dənə ağac var. Məntiqi çatdıra bildim. Axırıncı sözdən biz bunu tutduq. Rahilənin başladığı yerdən afətin 7-ci ağacına qədər neçə ağac var? 93 dənə ağac var. Əla. Yəni axırıncı qeydimiz buydu. Bu getdi. Bəs bizə birinci qeyd də vermişdi ki, afətin saydığı 20-ci ağac rahilənin saydığı 7-ci ağac idi. Buradan çıxarıq ki, afətlə rahilənin arasında neçə ağac fərq var? 13 ağac fərq var. Düzdür mü? 13 ağac fərq var. Afət 7-ci ağaca çatanda, afət 7-ci ağaca çatanda, demək, rahilə gəlib 93-cü ağaca çatıbdır arxadan. Düzdür mü? Onda belə çıxır ki, afətin 7 ağacını burada saydan çıxararam. 7 neçə ağac qalar? 6 ağac. Deməli, bu arada qalan boşluq var ha? Bu arada qalan boşluq. Bu arada qalan boşluqda neçə dənə ağac varmış? 6 dənə. Yəni, bizim bu rahiləmiz. Buranı gəzip gəzip gəlib. Neçə ağac gətiribdir? 93. 6 dənə də ağac saysa çatacaq öz yerinə start. 93 ağac oradan, 6 ağac burada. Neçə ağac elədi? 99 ədəd ağac elədi. Növbəti sual. Növbəti sualımız gəlir. 97-ci sualımız. Bu mən titəliyə xeyli vaxtımızı alır. Baha görə nəyimiz var? Günnar, Orxan, Mahir, Rəvan, Könül, Nəzrin, Zeyhun, Səidə adlı tələbələrimiz vardı. Onlar müxtəlif kitabxanadan kitablar götürürlər. Bizə deyir ki, bunlar hər kitaba 2 ədəd götürülmüşdür. Yaxşı, biz özümüzə qeyd yeri açsaq, görək nəyimiz var bizim burada. Baha nəyimiz var? Deyir ki, Günnarım var, Orxanım var, Səidim var. Aha, Günnarım var, Orxanım var, Səidim var. Günnar, Orxan, sonra Mahir, Rəvan, Könül, Nəzrin, Ceyhun və Səidəm var. Bunlar gedirlər kitabxanaya, adama informatika kitabı götürürlər. Aha. Sonra pedagojika kitabı götürürlər. Pedagojika kitabı götürürlər. Okey. Sonra riyaziyyat kitabı götürürlər. Aha. Sonra tarih kitabı götürdüler. Kitapları götürdüler. Aha. Bunlar sərgiləri seçək ki, nə demək istədiyini anlaya bilək. Başlayaq. Bizə deyir ki, hər kitabdan 2 ədəd götürülmüşdür. Yəni biz buradan tutduq ki, neçə dənə informatika var sualda biz buradan tutduq ki, sualda biz anladıq ki, hər kitabdan 2 ədəd var. Orxan tarix kitabı götürmüşdür. Orxanım nə götürmüşdür? Tarix. Biz buradan götürdük ki, anladıq. Yerdə neçə tarix qaldı? Bir dənə tarix qaldı. Bunu anlamalıyıq. Tarix neçə dənə qaldı? Tarixim qaldı bir dənə. Yaxşı. Okey. Mahir və Könül kitabı eynidir. Kimlə kim? Mahirimlə Könülün götürdüyü kitablar nədir? Eyni kitablar olaraq qeyd olunur. Mahirlə Könülü eyni rəng verək ki,
burada qatmayaq. Mahirinə könül. O zaman biz buradan anlayırıq ki, bizim mahirinə könülümüz tarix ola bilər. Xeyr, niyə ola bilmir? Tarix bir dənə qalıb. Bir ədəd. Aha, növbəti. Günnar və Səidə müxtəlif kitab götürüblər. Deməli, biz Günnarla Səidəni ziddiyyət götürəcəyik. Qoy aparım Günnarla Səidəni yan-yana yazım ki, burada Ceyhunanın yerini dəyişim ki, başa düşəsiniz. Ceyhunanı verək yuxarıya, Günnar yazım bura. Günnarla Səidə bir-birinə ziddirlər, eyni kitabı götürməyəcəklər, deyir. Riyazi kitab götürən oğlanlardır. Bizim ümumiyyətlə qızlarımız kimdir burada? Günnarımız qızdır. Qızlarımızı burada işə qırmızı işarə qoyaq və yaxud da fərqli bir işarə qoyaq ki, seçə bilək testdə. Aha, sarı işarələrin qızlarımızı qeyd edək. Qızlarımız Günnardır. Sonra qızlarımız Könüldür. Qızlarımız Nəzrindir. O biri qızımız Səidədir. Neçə dənə qızımız oldu? 4 dənə qızımız oldu. Bunlar bizim üçün kifayətdir. Başlayaq testimizə. Deməli, nəyimiz gəlir? Bizə deyir ki, riyazi kitab götürənlər oğlanlardır. Bizim könülümüz riyazi götürüb? Yox. Könül riyazi götürməyibsə, könülün cütlüyü mahirdir axı, mahir də riyazi götürməyib. O zaman riyaziyyatı götürən oğlan kimlərdir? Riyaziyyatı götürən oğlanlar Rəvanla kim olacaq? Ceyhun olaraq qeyd olunacaq. Bunlar qutardı. Və salam. Növbəti gəlirik. Biz buradan davam edirik. Növbəti nəyimiz var? Yerdə qaldı 2 dənə informatika, yerdə qaldı 2 dənə pedagojika, riyaziyyatı da heç kim götürəməz axı, riyaziyyat da qutardı. Yerdə qaldı bir dənə nəyimiz qalıb? Tariximiz qalıbdı. Bizə deyir ki, aşağıdan hansı mütləq doğrudur? Mahir informatika kitabını götürmüşdür. İnformatika götürə bilər, çünki mahir üçün 2 şans var. 1. Mütləq doğru deyir. Ha, mütləq. Bilmirəm axı, mahir informatikada pedagojika. Bizə mütləq doğru deyir. Bu doğru da ola bilər, yanlış da ola bilər. 2. Nəzrin və Səidə eyni kitabları götürmüşlər. Nəzrinə Səidə eyni kitabları götürə də bilər, götürməyə də bilər. Niyə bu qərara gəldik? Çünki bizim orada diqqətli olacağımız nəyimiz vardı? Nəzrinlə Səidə də eyni kitab götürə bilər. Nəzrinlə Günnar da eyni kitab götürə bilər. Bu nə yəni? Düzdür olar, səhvdir, amma mütləq sözdir. Günnar və Ceyhunə müxtəlif kitablar götürmüşlər. Niyə bu qərara gəlirəm? Günnarın kim? Ceyhun. Ceyhunun nə qədər riyaziyyatdır? Günnar riyaziyyat deyil. Deməli, bu mütləq doğrudur. Çünki niyə? Ceyhunun riyaziyyatda faktiki Ceyhunun riyaziyyatdır. Bu da getdisə, növbəti 4. Günnar pedagojika. Günnarın görəsə şansı var. Hansısa birini götürəcək. Sübut eləyə bilmirəm. Deyir ki, Rəvan riyazi kitabı götürmüşdür. Bəli, bizim ən doğru cavabımız 3 və 5 olaraq qeyd olunur. Bitir. Yəni cavabımız 3 və 5. Növbəti. Növbətdə gəldik nəyimizə? Qələbə. Qələbənin 3 xalla, bərabərlik isə 1 xalla qiymətləndirildi. Futbol üzrə çempionat qalibiyyəti keçirildi. 34 oyun var. Deməli, bizim burada ən önəmli gedişatımız nədir? Qələbəni 3 xalla bərabərlik 1 xalla qiymətləndirməkdir. Neçə oyun keçirib? 34 oyun keçirib. Deməli, aha, qələbə plus bərabərlik. Nəyə bərabərdir? 34 dənə oyuna. Oyundan sonra 74 xal toplayıblar. 3 qələbə plus 2 bərabərlik bərabərinə 74-də. B komandası toplayan, oyundan sonra 74 keçirdiyi 34 oyundan sonra 74 bal toplayan B komandası oldu. B komandasının bərabərlik nəticənin oyunları ilə məlumə nəticənin oyunları arasında fərq 4 olarsa, o neçə tələbə qələbə qazanmış olar. Yaxşı. Biz anladık ki, ümumiyyətlə neçə oyun keçib? Qələbə plus bərabərlik bərabərdir 34-də. Burada futbol üçün 34 oyundan sonra 74 xal toplayıb. 3 qələbə plus 2 bərabərlik bərabərinə 74 xala. B komandasının bərabərliklə nəticələnən oyunları ilə məğlubiyyətlə nəticələnən oyunlar arasında fərq 2 olarsa. Aha, burada bir şey biz gözdən qaçırmışıq. Axı məğlubiyyət də var oyunda. Məğlubiyyət. Deməli, qələbə plus bərabərlik plus məğlubiyyət. Hamısı bir yerdə. Neçə o da oyun eləyibdir? 34 oyun. Amma qələbələ bərabərlik bal veriblər deyə məğlubiyyəti qatmayıb söhbəti. Cümlənin sonunda deyir ki, B komandası da bərabərliklə nəticənin oyunları ilə məğlubiyyətlə nəticənin oyunları arasındakı fərq 4 olarsa. Yəni, bərabərlik çıx məğlubiyyət neçə olsun? 4 olarsa. Onu deyincə qələbə qazan, məxlubiyyət xal qazandırmır. Özləri verib. Biz anladık ki, B-M nədir?
4. Aparıb biz B-mizin və yaxud da M-mizin B-yerinə nə yazacağıq? M minus B-in bərabərdir. M plus 4. Harada yeri varsa fərqi yoxdur. Yerinə yaza bilərik. Amma biz M-in yerinə yazsaq daha rahat olardı ki, oradan rahat çıxırdıq. Biz buradan anlayacaq ki, M nəyə bərabərdir? M bərabərdir 4 minus 2B. Aha. 4 minus 2B. O necə isə 2B minus 4-dü. Daha doğrusu bir daha başına bak. Deyir ki, B komandası bərabərdir. B minus M bərabərlik minus M bərabərdir 4. Oradan M bərabərdir. B plus 4-də. B minus 4-də. B minus 4-də. Niyə minusuna? Çünki orada keçəndə mənfi müsbət edir. Aparıb M-in yerinə, bu M-i silərəm, yerinə yazaram B minus 4. Və nəticədə nə çıxar ortaya? Qalibiyyət plus 2 bərabərlik bərabərdir 30-a. Buradan nə çıxıram? 3 qalibiyyət plus 2 bərabərlik, 3 qalibiyyət plus 2 bərabər bərabərdir 74-də. Bunu alt alta yığdığımız zaman, mənfiyə vurub yığdığımız zaman təbii ki. Oradan çıxan nə? 2 qələbə. 2 qələbə bərabərdir 44-də. Qələbə demək neçə nəymiş? 22 dənə qələbəsi varmış. Neçə qələbə qazanmışmış bu? 22. Bitər. Ancaq qəribə bir şey yoxdur. Diqqətsiz olsa rahat olar. Yəni bir daha başını alıram. Burada yəni ki, bir daha deyirik. Qələbə məğlubiyyət plus qələbə plus bərabər 34 oyundur. 3 qələbə plus 2 bərabər də 74 oyundur. Bal olaraq da. Oradan bərabər çıx məğlubiyyət 4 isə məğlubiyyət bərabər B minus 4. Papı yenə qoruq cavabımız çıx. Bu da bu qədər. Tamam. Bizim geriyə qaldı 4 dənə mətni məntiqi təhlili. Görək onlar necədir. Deməli 100-cü sualımıza baxaq. Bizə deyir ki, A, B, C, D, F, G, H-ın binaları 4, 5, 6, 7, 8, 9, 10, 11 mərtəbələrində olan 8 mənzilin sahibləridir. Mənzillər 1, 2 və 3 otaqlıdır. H, 4-cü mərtəbədəki 1 otaqlı mənzilin sahibidir. X, 10-cu mərtəbədəki mənzil və A-nın 6-cı mərtəbədəki mənzili 3 otaqlıdır. Deməli, burada biz mütləq bir şəkildə nə çəkməyə borçluyuq? Mənzil çəkməyə borçluyuq. Deməli, biz özümüzə yenə qeyd yeri açacaq. Orada qeydlərimizi aparacaq. Nəyimiz var? Baxaq. Nə deyir bizə? Deyir ki, A, B, C, D, F, G, H 8 mərtəbəli binalardır. Burada deməli, biz bina çəkəcəyik. Hər bir mənzil. Binanın mərtəbəsi olan 8 mənzil var. 2, 4, 6, 8. Deməli, biz buradan bunu cızaq ki, rahat görə cıza biləcək, gedişat olacaq yoxsa yox. Neçənci mərtəbədir bu? 4, 5, 6, 7, 8, 9, 10 və 11. H 4-cü mərtəbədəki bir otaqlı mənzilə sahibdir. H 4-cü mərtəbədəki bir otaqlı mənzilə sahibdir. Tamamdır. Deməli, bir otaqlıdır. Növbət. 10-cu mərtəbədəki mənzil və A-nın mərtəbəsindəki mənzil A-nın 6-cı mərtəbədəki mənzil 3 otaqlıdır. Deməli, 10-cu mərtəbədəki mənzil və A-nın 6-cı mərtəbədəki mənzili 3 otaqlıdır. Yaxşı, bu da gedər. Yaxşı, sonra 7-ci mərtəbədəki mənzil və B-nin 11-ci mərtəbədəki mənzili 1 otaqlıdır. 7-ci mərtəbədəki mənzil və 11-ci mərtəbədəki mənzil 3 otaqlıdır. Olmadı. 7-ci mərtəbədəki mənzil B-nin 11-ci mərtəbədəki mənzili 1 otaqlıdır. 1 otaqlıdır. Yaxşı. Növbəti 2 otaqlı 3 mənzildən biri. Deməli 2 otaqlı neçə mənzilimiz var imiş? 3 mənzilimiz var imiş. Həmin mənzildən biri. Bunu qaldıraq yerinə. 2 otaqlı 3 mənzil. Deməli biz anladıq ki, bizim 2 otaqlı 3 mənzilimiz varmış. Məntiqli olsa görək ki, biri burdadır, biri burdadır, biri də burdadır. 2 otaqlı 3 mənzildən biri F-in 5-ci mərtəbəsindədir. F-in nəyindədir? 5-ci mərtəbəsindədir. Aha. C-nin mənzili 3 otaqlıdır. C 3 otaqlısa demək ki, harada qalır? 10-cu mərtəbədə.
Buradan bizim nəticəmiz gəldi ki, A getdi, B getdi, C qalıbdı, D getdi, qalıbdı, Y qalıbdı, F, C, H hamısı gedibdi. Füsu. Bu qədər. Mütləq doğrudur. C 10-cu mərtəbəki mənzilə sahibdir. Bu düzdür. D-nin mənzili 2 otaqdır. D bilinmir. 9-cu mərtəbəki mənzili 2 otaqdır. Doğrudur. Hə, bizdən mütaliə istəyirik. Doğru cavabı. 1-ə mütləq doğrudur. A, C. Növbəti. D-nin mənzili 2 otaqlıdır. Bilinmir. Burada B. C-nin mənzili 3 otaqlıdır. C-nin mənzili. C 3 otaqlıdır. Bilim, xeyr, mütləq səhv 3 otaqlı mənzilə gedib əlimizdən. Bu getdi D-yə. Və sonra deyir ki, D-nin mənzili 8-ci mərtəbədədir. D-nin mənzili 8-ci bilinmir. Olda bilər, olmaya da bilər. Deməli, nə anladık biz buradan? 100-cü sualdan biz çıxartdıq ki, 1-ə A, C, 2-yə D, 3 ədədi nə çıxır bizim cavabımızdan? B və Y variantları qeyd olunur. Bitər bu mətnin təhlili də bu qədər. Növbəti mətnin təhlillərinə keçək, bina məsələlərimiz gəlsin, bir də bizim karandaş məsələlərimiz. Davam edək. Növbəti sualımız. Bizə deyir ki, Hikmət, Əhməd, Sabir, Vasif eyni binanın 3, 4, 5, 6-cı mərtəbələrində yerləşən 50, 60, 70, 80 sayılı mənzillərdə 1, 2, 3, 4 illik kreditlə 5, 6, 7, 6, 7, 8 min manatı 2-70, 72-ləri məlum oldu. Bizə deyir ki, bu şəxslərin məlumatları veribdir. Kimlər oldu bunlar? Hikmət oldu. Daha sonra kim oldu? Əhməd oldu. Daha sonra Sabir oldu. Daha sonra Vasif oldu. Aha. Bunların önəmli olan yeri var. 3, daha sonra 4, daha sonra 5 və 6, 7, 5 və daha. Aha, burada bir adam qalıbdı. Hikmət, Əhməd, Sabir, Vasif. 3, 4, 5 və 6-cı mərtəbədə evləri var. Yaxşı, bu bitər. Sonra 50, 60, 70, 80 kvadratlıqlardır. Nədir? 50-dir, 60-dır, 70-dir və nədir? 80-dir. Bu da bitər. Növbəti 1, 2, 3, 4 illik kreditlərdir. Hansı kreditləri var bunların? 1, 2, 3, bir dənə var, 4 illik kreditləri var. Aha, bunu bir bazı böyüdək ki, bizə yer çatsın. Kreditləri var. Eyni zamanda 6, 7, 8 min manata ilkin ödəniş ediblər. Neçə? 6, 7, 8 min manata ödəniş ediblər. Baxa görək nələrimiz var burada. 6, 7, və nə qədər? 8 min manatlıq ödənişləri olubdur. Bu qədər. Bunu indi biz normal bir şeydə cızaq, bağlıya görək nələrimiz var. Yaxşı. Bu qədər. İndi biz bura nə yazırıq? 3, 4, 5, 6 var ha, bu kadroyu. Bu kadro bizim oldu nəyimiz? 3, 4, 5, 6 mərtəbə oldu. Bunlar qatmıyıq. Mərtəbə. Bu göy kadro var ha. Bu göy kadroda bizim nəyimiz oldu? Kvadrat oldu. Saha oldu. Bu yaşıl kadro. Bura bizim nəyimiz olacaq? Burada bizim olacaq kreditdir. Kredit. Və qırmızı da bizim ödənişlərdir. Ödəniş. Başlayaq. Deməli nəyimiz var bizim burada? Deyir ki, aha, sayısı 60 kvadrat metr olmayan 3-cü mərtəbədə yerləşən mənzil 6 illik ödəniş olaraq 4 illik kreditdə alınıb. Biz buranı anladıq ki, konspektlərimizi yazacaq aşağıya. Biz buradan nə anladıq? Biz buradan anladıq ki, deməli, sayısı 60 kvadrat metr olmayan, yəni 60 bərabər deyil. 3-cü mərtəbədə yer, ümid edirəm, yerləşən sözü yazıbdır. 3-cü mərtəbədə yerləşən, yerləşən. 3-cü mərtəbədə yerləşən 6000 ilkin ödəniş olan 6000 ilkin ödəniş olan 6000 ilkin ödəniş olan 4 illik kredit alınıbdır. Neçə illik? 4 illik kredit alınıbdır. Bu birinci qeyd.
Vasifin 2 illik kreditli aldığı mərci üçün, deməli Vasif neçə illik kreditli alıbdır? 2 illik kreditli alıbdır. Vasif kateqoriyası gedib 2 illik krediti tapır, tartıq digərlərinə kredit ala bilməz, 2 illik qurtardı. Vasifin 2 illik kreditli aldığı mərci üçün ilk olaraq ödədiyi məbləğdən daha az pul ödəyən Əhməd. Deməli, Vasifin 2 illik kreditli aldığı mərci üçün ilkin olaraq ödədiyi məbləğdən daha az pul ödəyən Əhməd. Deməli, Əhmədin bu birinci qeyd idi. Əhmədin kimdən az pul ödəyibdi? Əhmədin az pul ödəyib Vasifdən. Onu da belə çıxır, Vasif ən az pul ödəyən deyil. Nədir? Ən az pul ödəyən deyil. Bir daha deyirəm, Vasif... Ondan Əhməd 4-cü mərtəbə yetişdirilməz. Aha. Əhməd neçənci mərtəbədən ev alıb? 4-cü mərtəbədən. Deməli Əhmədim 4-cü mərtəbədən ev alıbsa, nə qədər bu 70 kvadrat metrlik mənzil alıbdı. Neçə kvadrat metrlik? 70 kvadrat metrlik mənzil alıbdı. Aha. Deməli 4-cü mərtəbədən. Vasifim deyir də, düzdür? Vay, Əhmədim. Bu Əhməd kimdən az alıbdı? Vasifdən. Deməli Vasif kimi üstələyibdi? Əhməd. Əhməd neçənci mərtəbədən aldı dedi? 4-cü mərtəbədən aldı. İndi bir məntiq işlədək buradan. Əhməd 4-cü mərtəbə 4 illik kredit ala bilər, ala bilməz. Əhmədin 4 illik kreditdə deyil. Növbət. Və bizə deyir ki, Vasif Əhməddən az pul ödəyir. Deməli, Əhməd Vasifdən az pul ödəyibsə, Əhmədim neçə olanmaz? 8 olanmaz. Vasifimdə neçə olanmaz? 6 olanmaz. Neçə? 6. Vasifim də 6 olanmaz. Yaxşı. Bu da bitir. Davam edirik. Növbəti bunu qatmayaq. Bunu burada qata bilərik. Ona görə bunu buradan qəşə ayıraq. Bu da bitir. Növbəti. Deyir ki, Vasif mənzilindən yuxarıda mərtəbə, Vasifin mənzilindən yuxarı mərtəbədə sahəsi ən az olan mənzili Hikmət alıb. Demək, Hikmətim ən az mənzil alıbsa, o da 50 alıbdı. Neçə aldı? 50 aldı. Yaxşı. Deməli, burada deyir ki, Vasifin mənzilindən yuxarı mərtəbədəki sahə, mərtəbədə sadəcə Hikmət alıb. Onu 3 illik kreditlə götürməyibdir. Deməli, bizim Hikmətimiz neçə illik kreditlə götürməyib? 3 illik kreditlə götürməyibdir. Onu da belə çıxır ki, 3 illik kreditlə Hikmət götürməyib, düzdürmü? Və bir də cümlə, Vasifin mənzilindən yuxarıda alıbsa, bu Hikmət, Hikmət neçənci mərtəbədə alınmaz? 3-cü mərtəbədə alınmaz. Çünki Vasifdən yuxarıda olmalıdır. Vasif neçədə alınmaz? Onda 6-cı mərtəbədə alınmaz. Çünki Vasifdən yuxarıda var. Amma 13 ilə götürməyib, deyir. Hikmət 3 ilə kreditə götürməyib. Və salam. İndi görək nələrimiz vardı. Biz sahə kateqoriyasına da baxmırıq. Bir daha olanlar başdan oxuyaq, görək nələrimiz var, düz oxuyaq. Sahəsi 60 kvadrat metr olmayan 3-cü mərtəbələşən mənzil 6000 illik ödəniş olaraq 4 illik kredit alınıbdır. Deməli, tutduq ki, 6000 illik ödəniş olubdur. 4 illik kredit alınıbdır bir ev. Aha, bu bitər. Vasifin ilki illik kreditlə aldığı mənzil. Vasifimiz neçə illik alıbdır? 2 illik alıbdır. Kreditlə aldığı mənzil. Mənzil üçün ilki olaraq ödədiyi məbləğdən daha az pul ödəyən Əhməd 4-cü mərtəbədə 70 kvadrat metr alıbdır. 4-cü mərtəbədən 70. Aha, yaş. Biz buradan götürürük ki, Əhmədim 4-cü mərtəbədən 70 kvadratlıq ev aldı. Əhmədim 4-cü mərtəbədən 70 kvadratlıq ev aldı. Onda belə çıxır ki, Əhmədim. Aha. Yaş. Bunu deməyim yerisi olar. Hə, biz bu görürük, qeyd yazmışıq. 3-cü mərtəbədən kimsə ev alıb? 3-cü mərtəbədən 6 illik alıbdır. Mən də buradan görürəm ki, mənim Hikmətim 3-cü mərtəbədən ev almayıb. Düzdür mü sizcə? Deməli, o neçə illik almayıbdı? 6 illik, deməli, 3-cü mərtəbədən Hikmətim ev almayıbsa, mərtəbədən. Əgər Hikmətim 3-cü mərtəbədən ev almayıbsa, o 6 illik almayıbdı. Neçə illik almayıbdı? 6 illik almayıb. İlkin ödəniş almayıb və kreditdə 4 deyil. Onda bu Hikmətimin krediti neçə olur? Avtomatik 1 olur. Və salam. Onda Əhmədimin kreditinə olur? 3 olur. Onda səhsi kimdir burada? S. Sabirimin krediti olur? Neçə? 4 olur. Deməli, Sabirim 4 illik kreditə götürübsə, demək ilkin ödəniş kimindir? Sabirimin 6 illik.
6 illik ödəniş edibdir. Və salam, bu da bitər. Samirim 6 illik ödəniş edibsə, demək Samirim neçənci mərtəbədən ev götürmüş olacaq? 3-cü mərtəbədən ev götürmüş olacaq. Samirim də 3-cü mərtəbədən ev götürürsə, Vasifim neçə götürəcək? 5. Və buranı Vasifim mənzilən yuxarıda götürübsə, Vasifim mənzilən yuxarıda götürübsə, hikmətim də götürüb 6-cı mərtəbə. Bu qədər bitər. İndi Bakırın mətnə sayısı səhvdir. Sabirin mənzilin sayısı 80-dir. Sabirin mənzilin sayısı 80 ola bilər. Hikmətin mənzili 4 illik kredit alınıbdır. Hikmətin mənzili kredit 4 illik yox, 1 illik kredit alınıbdır. Hikmətin mənzili deyir ki, 4 illik kredit alınıb. Bax görək. Biz verilən kateqoriyada baxırıq ki, Hikmət 4 illik kredit almayıb. Hikmətin aldığı ev verdiyim cədvələ baxsaq neçə illikdir? 1 illik kreditdir. Deməli burada cavabımız B variantıdır. Bu gedir. İkinci, aşağıda neçəsi mütləq səhvdir? 3-cü mərtəbəli yaşayan mənzil üçün ödənilən ilkin məbləğ 5-ci mərtəbəli mənzil üçün ödənilən azdır. 3-cü mərtəbədə ödənilən məbləğ hansıdır ilkin ödənişdir? Hələ bilinmir. Neçəsi mütləq səhvdir? Mənzil alan bu şəxslər üçü Sabirdən çox ilkin ödəniş etmişdilər. Sabirim nə qədər ödəniş? Üçü, xeyr, heç bir zaman ilkin ödənişdir, ha, bəli. Ola da bilər, olmaya da bilər, o qalsın. Sahəsi 80 kvadrat metr olan, sahəsi 80 kvadrat metr olan mənzil üçün 7000 manat ilkin ödəniş edilmişdir. 80 kvadrat olan budur, 80, amma hələ bilinmir hansıdır. 1 illik kreditlə alınan mənzil üçün 6000 manat ilkin ödəniş edilmişdir. 1 illik kreditlə alınan mənzil üçün 6000, bu səhvdir. 6000 deyil, 6000 ödənilməyib. Çünki 1 illik kreditdə hikmət alıbdır. Hikmətdə 6000 deyil ki, nağdı bu səhv. 1 və 3 illik kredit alınan mənzil üçün ilkin ödəniş məbləği fərqli olubdur. Bilinmir, heç bir şey bilinmir. Yəni, bir dənə səhv, E variant. Və sonuncu, mənzil alanlardan ikisi 8000 manat ilkin ödəniş edilməz. Bu şəxslər kimlərdir? Əgər 8000 manat ilkin ödəniş edirək, biz bura baxacaq. Nağdı bu insan? Əli deyil, Samir deyil. Əhmədlə Sabirə sildiyimiz zaman 1-4. Kim çıxır avtomat 92-ci sualımızın cavabı? E variantı olaraq qeyd olunur. Bitər. Yəni, kim oldu? E variantı. Yəni, Vasifindən Hikmət. Bu yazılım cədvəli bir dərsə əgər izləsəz, tuta bilərsiniz söhbət. Və bitər. Növbəti sualımız gəlir. Bizim burada nəyimiz var artıq? Nə? Karandaş. 99-cu sualımızdan bağlı bizim bir video çarxımız olacaq. Bu sualı və buna oxşar 3 dənə sualımız var. Həmin sualın izahını tezliklə YouTube kanalımda yükləyəcəm. Oradan izləyərik inşallah. Bu qədər. Bitdi artıq. Videonun hər bir hissəni izləyin. Bu sualı mütləq yükləyəcəm. İzləməyi unutmayın. Çünki bunda Fibonacci qaydasını gözləmək lazımdır. Onda deyilən pilləkən söhbətdən eyni sual tipi də orada da yükləyəcəm. İzləyərsiniz. Bu qədər. Hər birinizə uğurlar. Növbəti izahda görüşmək diləyirəm.